Azərbaycanın birinci xanımı Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva Bolqarıstanın vitse prezidenti Margarita Popova ilə görüşündə rəhbərlik etdiyi fond tərəfindən həyata keçirilən layihələrdən danışdı. Bu layihələrin ölkələrarası əlaqələrin möhkəmləndirilməsi üçün ən gözəl vasitə olduğunu bildirdi. Mehriban Əliyeva bu yaxınlarda Bolqarıstanın Velika Tırnova şəhərinə səfərini xatırlayaraq bir daha ona şəhərin fəxri vətəndaşı adının verilməsi ilə əlaqədar minnətdarlığını çatdırdı. Mehriban Əliyeva təhsil, mədəniyyət və digər sahələrdə ikitərəfli əlaqələrin önəmini qeyd etdi. Heydər Əliyev Fondunun prezidenti kimi bu istiqamətdə layihələrin reallaşdırılmasına dəstək verməyə hazır olduğunu vurğuladı. Bolqarıstanın vitse prezidenti Margarita Popova beynəlxalq humanitar forumda iştirak etməkdən məmnunluğunu bildirərək, Azərbaycan-Bolqarıstan münasibətlərinin yüksək səviyyədə olduğunu, ölkələrimiz arasında həyata keçirilən layihələrin bu münasibətlərin inkişafına töhfə verdiyini qeyd etdi. Azərbaycanın birinci xanımı Mehriban Əliyeva Qazaxıstanın dövlət katibi Gülşər Abdıxalikova ilə görüşündə 5-ci Bakı Beynəlxalq Humanitar Forumunda müzakirə olunan mövzuların əhəmiyyətinə toxundu. Bu məsələlərin bütün dünya üçün aktual olduğunu vurğuladı. Mehriban Əliyeva Qazaxıstanla Azərbaycan arasında münasibətlərin yüksək səviyyədə olduğunu, xalqlarımızı qardaşlıq tellərinin bağladığını dedi. Qazaxıstanın dövlət katibi Gülşar Abdıxalikova sentyabrın 26-sında Azərbaycan konstitusiyasına əlavə və dəyişikliklərlə bağlı keçirilən referendumun nəticələrini böyük qələbə kimi dəyərləndirdi. Qonaq Azərbaycan-Qazaxıstan münasibətlərindən danışaraq ölkələrimizin beynəlxalq təşkilatlarda yaxşı əməkdaşlıq qurduqlarını və bir-birlərini hər zaman dəstəklədiklərini diqqətə çatdırdı. Gülşar Abdıxalikova Azərbaycanın birinci xanımına xatirə hədiyyəsi təqdim etdi. Sonra Mehriban Əliyeva İSESCO-nun baş direktoru Əbdüləziz Osman Əl-Tüvecri ilə görüşdü. Qonağı ölkəmizdə yenidən görməkdən şad olduğunu bildirən Mehriban Əliyeva forumda iştirakına görə ona təşəkkür etdi. İSESCO Azərbaycan əməkdaşlığının uğurlarından danışan qurumun xoşməramlı səfiri birgə layihələrin, təhsil, mədəniyyət sahəsində əlaqələrin vacibliyini vurğuladı. Müxtəlif ölkələrin mədəni irsinin qorunmasına Azərbaycanın verdiyi töhfələrdən danışdı. İSESCO-nun baş direktoru Əbdüləziz Osman Əl-Tüvecri forma dəvətə görə təşəkkür edərək, bu tədbirin dünya üçün mühüm məsələlərin müzakirə olunduğu platformaya çevrildiyini bildirdi. O, dünya mədəni irsinin qorunması sayəsində birgə əməkdaşlıqdan şad olacağını vurğuladı. 5-ci Beynəlxalq Humanitar Forumda iştirak etmək üçün ölkəmizə səfərə gələn Argentina Milli Kongresinin Deputatlar Palatasının vitse-spikeri Patricia Jimenez'in rəhbərliyi etdiyi nümayəndə heyəti də Azərbaycanın birinci xanımı Mehriban Əliyeva ilə görüşdü. Əsas məqsədi sülh mesajı vermək olan bu forumun ölkəmizlə daha yaxından tanış olmaq üçün yaxşı fürsət yaratdığını deyən Mehriban Əliyeva Azərbaycanla Argentina arasında dostluq əlaqələrinin qurulduğunu, daha geniş əməkdaşlıq üçün potensialın mövcudluğunu diqqətə çatdırdı. Azərbaycanın hər zaman müxtəlif dinlərin və millətlərin nümayəndələrinin bir araya gəlməsində çalışdığını bildirdi. Gələcəkdə ölkələrimiz arasında siyasi, iqtisadi, mədəniyyət və digər sahələrdə əlaqələrin daha da güclənəcəyinə əminliyini ifadə edən Azərbaycanın birinci xanımı Heydər Əliyev Fondu tərəfindən ölkələrimiz arasında gələcəkdə reallaşdırılacaq birgə layihələrə dəstək verməyə hazır olduğunu bildirdi. Argentina Milli Kongresinin Deputatlar Palatasının vitse-spikeri Patricia Jimenez Bakıya ilk dəfə səfər etdiklərini, şəhərin gözəlliyinin onlarda xoş təəssürat yaratdığını bildirdi. Bu forum bir çox ölkələrin nümayəndələrinin, Nobel mükafatçılarının bir araya gələrək beynəlxalq miqyaslı bir tədbirə çevrildiyini deyən nümayəndə heyətinin üzvləri Argentina-Azərbaycan əlaqələrinin daha da inkişaf etdirilməsi üçün geniş imkanların olduğunu bildirdilər. Ölkələrimizin mədəni əməkdaşlığına mühüm töhfə olacaq və Azərbaycan-Argentina münasibətlərinə həsr edilən Muğan Tango Festivalına hazırlıq görüldüyünü diqqətə çatdırdılar. Qonaqlar Azərbaycanın birinci xanımına xatirə hədiyyəsi təqdim etdilər. Sonra Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva Kolumbiya Senatının vitse prezidenti Dayra De Jesus Calviz Mendes ilə görüşdü. Bakı Beynəlxalq Humanitar Forumunun artıq 5-ci dəfədir keçirildiyini deyən Mehriban Əliyeva bu forumda iştirak edən ölkələrin sayının getdikcə artdığını bildirdi. Əsas odur ki, forumun nəticələri həyata keçirilsin deyən Azərbaycanın birinci xanımı toplantıda diqqət mərkəzində olacaq məsələlərin bütün dünya üçün aktual olduğunu vurğuladı. Heydər Əliyev Fondunun prezidenti Kolumbiyanın Xocalı soyqırımını tanıyan 10 ölkədən biri olduğunu qeyd edərək, Azərbaycan xalqının Kolumbiyanın bu addımını çox yüksək dəyərləndirdiyini diqqətə çatdırdı. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin ölkəmiz üçün ən böyük problem olduğunu bildirdi. Kolumbiya Kongresindən forumda 3 senatorun iştirak etdiyini deyən Dayra De Jesus Calviz Mendes ölkəsinin Azərbaycanla əməkdaşlığa böyük önəm verdiyini vurğuladı. İtaliya Senatında Azərbaycan-İtaliya Dostluq Qrupunun sədri Mauro Maria Marino rəhbərliyi etdiyi nümayəndə heyəti ilə görüşdə isə Azərbaycanın birinci xanımı ölkəmizdə hökm sürən tolerantlıq mühitindən danışdı. Bir neçə gündən sonra Roma Papası Fransiskin Azərbaycana səfər edəcəyini bildirdi. Mehriban Əliyeva ölkəmizdə qeyd edilən bayramlarda bütün dinlərin nümayəndələrinin birgə iştirak etdiyini, bunun dünyadakı bəzi stereotiplərin qarşısını almaq üçün cəmiyyətə bir mesaj olduğunu söylədi. Millət vəkili Mehriban Əliyeva Azərbaycan-İtaliya əlaqələrinin nümunəvi xarakter aldığını, rəhbərlik etdiyi Heydər Əliyev
Əliyev fondunun İtaliyada mədəni abidələrin qorunması və bərpasında yaxından iştirak etdiyini diqqətə çatdırdı. Qonaqlar bu dəstəyə görə təşəkkürlərini bildirərək belə layihələrin ikitərəfli əlaqələrin güclənməsinə xidmət etdiyini bildirdilər. Onlar 2019-cu ildə Avropanın mədəniyyət paytaxtı elan olunan qədim Matera şəhərinin içəri şəhərlə qardaşlaşması təklifini irəli sürdülər. Mehriban Əliyeva bunu çox gözəl təşəbbüs kimi dəyərləndirərək bu cür addımların regionlar arasında əlaqələrin qurulmasına yaxşı imkan yaratdığını vurğuladı. Daha sonra Mehriban Əliyeva UNESCO-nun baş direktorunun müavini Getaçio Engide ilə görüşdü. Forma dəvəti qəbul etdiyinə görə qonağa təşəkkürünü bildirən Azərbaycanın birinci xanımı bildirdi ki, forumun nəticələrinin həyata keçirilməsi qarşıda duran mühüm məsələlərdəndir. Mehriban Əliyeva humanitar forumu millətlərarası əməkdaşlıq üçün gözəl format adlandırdı. Görüşdə Azərbaycanla UNESCO arasında mövcud əlaqələr müzakirə olundu.